Atanın oğluna nəsihəti Nizami Gəncəvi. Oğul, sözlərimə yaxşı qulaq as. Ata nəsihəti faydasız olmaz. Nə hiləgər, nə də vicdanı dar ol. Hal bilən, hal duyan bir sənətkar ol. Bir elmi öyrənmək istədikdəsən, çalış ki, hər şeyi kamil biləsən. Kamil bir palançı olsa da insan, yaxşıdır yarımçıq papaqçılıqdan. Məndən söyləməkdir, səndən eşitmək, bir insan əli boş gəzməsin gərək.